İyun 20-sində Bakıda Ümumdünya Qaçqınlar Günü ilə bağlı tədbir keçirilib. Beynəlxalq Muğam Mərkəzində təşkil edilən tədbirin iştirakçıları əvvəlcə qaçqınların və məcburi köçkünlərin həyatından bəhs edən fotosərgiyə baxıblar. Tədbiri açan BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının Azərbaycandakı nümayəndəliyinin rəhbəri Guido Ambrosa tədbirin təşkilində göstərdiyi dəstəyə görə Azərbaycan hökumətinə və Heydər Əliyev fonduna minnətdarlığını bildirib. Sonra BMT-nin Qaçqınlar üzrə Ali Komissarı Filippo Grandi'nin video müraciəti nümayiş etdirilib. Azərbaycan Respublikası Baş Nazirinin müavini Əli Əhmədov tədbirdə çıxış edərək bildirib ki, qaçqın və məcburi köçkün problemi bugün dünyanın narahat edən məsələdir. Bugün dünyada 70 milyondan çox qaçqın və məcburi köçkün var. Bu problemin həlli üçün dünya dövlətləri, siyasətçilər ciddi səy göstərməlidirlər. Başnazirin müavini bildirib ki, Azərbaycan 30 ildən çoxdur ki, bu problemlə üz-üzədir. Ermənistanın etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan çox azərbaycanlı qaçqın və məcburi köçkün vəziyyətinə düşüb. Azərbaycanı çətin vəziyyətə salan bu məsələyə vaxtilə lazımi diqqətin yetirilməməsi səbəbindən indi bütün dünya bu ağır problemlə üzləşib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə dövlət Komitəsinin sədri Rövşən Rzayev qeyd edib ki, bugünkü tədbirin keçirilməsində əsas məqsəd bu problemin nə qədər vacib olduğunu bir daha diqqətə çatdırmaqdır. Azərbaycanda qaçqın və məcburi köçkün problemi ilə bağlı əsaslı işlər görülür, lakin bu problem bütün dünyada böyük narahatlıq yaradır. Rövşən Rzayev həmçinin Azərbaycanda məcburi köçkünlərə yaradılan sosial imkanlardan da danışıb. O qeyd edib ki, Prezident İlham Əliyev məcburi köçkünlərin sosial rifahının yaxşılaşdırılması istiqamətində mühüm tədbirlər həyata keçirib. Ancaq buna baxmayaraq, ölkə rəhbərliyi bugün onların öz yurtyuvalarına qayıtmaları üçün də çalışır. BMT-nin Azərbaycandakı rezident əlaqələndiricisi Qulam İsaqzayi və başqaları çıxış edərək, qaçqın və məcburi köçkünlərin problemlərinin dünya üçün ciddi təhlükə olduğunu deyiblər. Tədbir bədii hissə ilə davam edib. Aygün Həsənova, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.